Hoş gördük dəyərli izləyicilər, yenidən dünya gündəminin ən maraqlı xəbərləri ilə qarşınızdayıq. Mən də hər kəsə ürəkdən salamlayıram, xoş gördük deyirəm və keçid alıram xəbərlərimizə. Kahramanmaraşdakı çadır şəhərciklərində zəlzələdən xəsarət görənlərə sağlamlıq xidməti göstərən həkimlər bölgədə gigiyena probleminin olduğunu bildirir. Fəlakətin ilk günlərində insanlar soyuqda qaldıqları üçün əsasən üst tənəffüs yolları xəstəlikləri ilə həkimlərə müraciət ediblər. Qeyd edilir ki, son zamanlar bölgədəki insanlarda müşahidə edilən qaşınma əlaməti də keçib və bu məqsədlə insanlara gigiyenanı təmin edəcək və qaşınmanı aradan qaldıracaq kükürtlü sabunlar paylaşıl Hazırda ishal hallarında artım var. Səbəb kimi natəmiz su görülür. Bölgedə daşılan sanitar qovşaqların sayı artırılıb, gigiyena təlimlərinin verilməsi zəruri bilinib. Təşəkkür edirəm. Davam edirik. Son illərdə xərçəng xəstəliyi bütün dünyada durmadan, demək olar ki, artır. Aparılan araşdırmalar isə göstərir ki, mədə xərçənginin yayılması riski 20 yaşa qədər azalıb. Yeni xəstəlik nariyalı gəncləşib, gəncləşib, hazırda dünyada erkən dövrdə aşkarlanan Xərçəngin əməliyyatsız şəkildə müalicə usulları gündəmə gəlib. Türkiyəli professor Ərdəm Akbal məsələ ilə bağlı açıqlama verib. Onun sözlərinə görə 1975-ci ildən sonra doğulan şəxslərin mədə xərçənginə meylliliyinin daha da artmasına şahid olunuruq. Xərçəngi erkən mərhələdə müəyyən etmək lazımdır. Bunun üçün endoskopik müdaxilə və müayinəyə ehtiyac ola bilər. Bəzən bu müayinənin zərərli olduğu şübhəsi ilə ondan qaçırlar, lakin hər tibbi müdaxilənin minimal riskləri olur. Ancaq faydası çox yüksəkdirsə, risklər barədə xəstələrlə danışıb müayinəni aparmaq gərəkdir. Professor bundan başqa bildirib ki, hətta heç bir şikayəti olmayanlar belə müayinə olunmalıdır. Bir neçə il əvvələ qədər yoğun bağırsaq xərçəngi 50 yaşdan etibarə müşahidə edilirdisə, indi bu yaş 45-ə düşüb və sürətlə demək olar ki gəncləşir. Bel təşəkkür edirəm guna məlumatın üçün. Davam edirik, növbəti xəbərimizlə. Türkiyədə boşanmaların sayı artıb. Türkiyə Statistika Təşkilatından verilən məlumata əsasən, ötən il evli cütlüklərin sayı 574.258-ə, boşanan cütlüklərin sayı isə 180.954-ə yüksəlib. Ötən ilə nisbətən evlənən cütlüklərin sayı 2% artıb, amma hər 1000 nəfərə düşən nigahların sayında azalma müşahidə edilib. Belə ki, boşanmaların sayı əvvəlki ilə nisbətən 2.9% çox olub. İlkin dəyh yaşı illər üzrə təhlil edilib. Hər keçicə istə ilk nigah yaşının da artaraq kişilər üçün 28.2, qadınlar üçün isə 25.6 olduğu görünüb. Bundan başqa 2022-ci ildə 180954 cüt boşanıb və 180592 uşağa qəyyumluq verilib. Boşanma halları nəticəsində uşaqların qəyyumluğunun 75.7 faizi anaya, 24.3 faizi isə ataya verilib. Təşəkkür edirik. Statistikağa görə davam edirik. Çorabla yatmaqdan danışırıq. Çorabla yatmaq sağlamlıq üçün təhlükəlidir. Mütəxəssislərin fikrinə görə çorabla yatmaq ayaqların tərlənməsinə və havasız qalmasına yol açır. Bu da əlbəttə ki, göbələk infeksiyalarının çoxalmasına səbəb ola bilər. Həmçinin ekzema kimi dəri xəstəliklərinin yaranması ehtimalı da var. Çorabda qalan yuyucu vasitə qalıqlarının uzun müddət dəri ilə təması dermatitlərə və allergik reaksiyalara səbəb olur. Nəticədə ayaqda qaşıntı, qızarma əmələ gəlir. Bu üzrəndə gecə yatarkən çorabların çıxarılması dəri və ayaq sağlamlığı baxımından son dərəcə əhəmiyyətlidir. Gün ərzində də ayağı təllətlətməyən pambıq çorap geyilməli, çorablar tez-tez dəyişdirilməli və yuduqdan sonra isə yaxşıca yaxalanmalıdır. Mhm, maraqlı idi, təşəkkür edirəm Günay. Davam edirik növbəti xəbərimizlə. Orta yaşda başqaları ilə güclü və isti münasibətləri olan qadınlar qocaldıqda yaşa bağlı xəstəliklərdən daha az əziyyət çəkirlər. Avstraliya Astral və Amerikalı alimləri 7.6000 qadının iştirak etdiyi araşdırma zamanı bu qənaətə gəliblər. Tədqiqatda iştirak edən qadınlar 20 ildik öz sağlamlıqları və emosional rifahları barədə məlumat veriblər və müşahidə aparılan illər arasında tədqiqat iştirakçılarının 58%-də çoxsaylı xroniki xəstəliklər meydana çıxıb digər insanlarla münasibətlərindən məmnun olan qadınlarda isə bu göstərici yarı bayarı az olub. Qeyd etdik ki, sözü gedən tədqiqatda yalnız avstraliyalı qadınlar iştirak ediblər. Davamı direx xəbərlərimizə. Kakao istehsalında uşaqların ağır iş şəraitindən dair sübutlar mövcuddur. 1998-ci ildə BMT-nin Uşaq Fondu qonşu ölkələrdən uşaqların kakao fermalarında işləmək üçün sistematik olaraq Fil dişi sahilinə qaçaqmalçılıq yolu ilə gətirildiyini açıqlayıb. Britaniya tədqiqatçılarının verdiyi məlumata görə bu təcrübələr hələ də davam edir. Chicago Universitetinin 2020-ci ildə apardığı araşdırma zamanı Fil dişi sahili və Qananın kakao yetişdirdiyi ərazilərdə yaşayan hər 5 uşaqdan ikisinin iti alətlərdən istifadə edə, gecə növbələrində işləmə, günəşə və kənd təsərrüfatı kimyəvi məhsullarına məruz qalma kimi təhlükəli işlərdə işlədiyini müəyyən edilib. Şokolad sənayesində dünyanın ən böyük təşkilatı olan Dünya Kakao Fondu sənayedə uşaq əməyi probleminin olduğunu etiraf edib. Bildirilib ki, yalnız Fildişi sahili və Qanada kakao əkinçiliyində 1.6 milyon uşağın əməyinin istismar edildiyi təxmin edilir. Hə, təşəkkür edirik günəy məlumat üçün. Belə hörmətli tamaşaçılar, bu da sizə çatdıracağımız sonuncu xəbər idi. Yenidən görüşmək ümidiləsiniz. Sağlamat qalın, özünüzü qoruyun. Hələlik.